Azərbaycanın 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyası pandemiyadan sonra turizm sektorunun bərpasına yeni nəfəs verəcək. Bu barədə Dövlət Turizm Agentliyi tərəfindən keçirilən konfransda məlumat verilib. Bildirilib ki, işğaldan azad edilmiş ərazilərdə turizm potensialını qiymətləndirmək üçün ilkin diaqnostika da aparılır. Bununla bağlı turizm konsepsiyaları hazırlanır. Regionlarda turizmin inkişafı və tematik turizm məhsullarının hazırlanması istiqamətində tədbirlər görülür. Görülən işlər əsasən təbiət, mədəniyyət, sağlamlıq və iş turizmi ilə bağlıdır. Burada məqsəd ölkəmizi ziyarət edən turistləri dar çərçivədən çıxarıb geniş ərazilərə, bölgələrə səfərlərini təşkil etməkdir. Postpandemiya dövründə Azərbaycan turizmi mövzusunda keçirilən konfransda bildirildi ki, bölgələrə səfər edənlər əsasən yerli turistlərdir. Qarabağda turizm istiqamətlərinə gəldikdə isə bununla bağlı artıq ilkin qiymətləndirmə də aparılıb. Turizm əhəmiyyətli ərazilərdə, məsələn, Tuğdu, Adrut və Suqovuşan və eyni zamanda Daşaltı ərazisində turizm infrastrukturunun qurulması istiqamətində tapşırıqlar var. Turizm konsepsiyaları hazırlanıb və həmin turizm konsepsiyalarının şəhərsal məhsullandırma sənədlərinə inteqrasiyası işləri aparılır və eyni zamanda artıq Suqovuşan ərazisində müəyyən işlərə başlanmışdır. Turizm sahəsində qiymət artımlarına gəldikdə isə şöbə müdürü bunun əsasən mövsümlə bağlı olduğunu düşünür. Onun sözlərinə görə qiymət artımı daha çox yay mövsümündə müşahidə edilir. Mehmanxanalarda olan qiymətləri qonşu ölkələrin təqdim etdiyi mehmanxana qiymətlərlə müqayisə etdikdə bu qiymətlərin regiondakı otellərə münasibətdə təxminən eyni səviyyədə olduğunu görürük. Azərbaycandakı mehmanxanaların təqdim etdiyi qiymətlər heç də Gürcüstanın təqdim etdiyi qiymətlərdən elə də baha deyil. Dövlət Turizm Agentliyi hesab edir ki, 2022-2026-cı illərdə ölkəmizin sosial-iqtisadi inkişaf strategiyası pandemiyadan sonra turizm sektoruna yeni nəfəs verəcək. Həmin strategiyada turizmlə bağlı dövlətin görməli olduğu əsas istiqamətlər müəyyən edilib. Bu istiqamətlər turizm sahəsində dövlət proqramlarının hazırlanması və icra edilməsi, eyni zamanda turizm sahəsində biznes mühitinin inkişaf etdirilməsi istiqamətində viza prosedurlarının sadələşdirilməsindən ibarətdir. Strategiyanın icrası ölkədə yeni turizm zonaları yaradılmasına, rəqabət nəticəsində qiymətlərin tənzimlənməsinə və turizm sektorunun davamlı inkişafına təkan verəcək. Ağcəl Əsgərli, Rahil Bəhluzadə, ATV Xəbər.